Sima yeni nəsil rəqəmsal imzadan artıq sahibkarlar da istifadə edə biləcək. Rəqəmsal və İnkişaf Nazirliyinin tabeliyində olan Azintelekom Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən yaradılan imzadan bugünə dək ancaq vətəndaşlar faydalanırdı. Ətraflı növbəti sürətdə. Sima yeni nəsil rəqəmsal imzadan artıq sahibkarlıqla məşğul olan fiziki şəxslər də istifadə edə biləcək. Sima mobil tətbiqində vətəndaş kimi qeydiyyatını tamamlayan sahibkarlar sertifikat əlavə et bölməsindən və ön məlumatları daxil edərək 3 illik sahibkar sertifikatı alacaqlar. Növbəti addımda abunə olmaq lazımdır və abunəlik tarifləri isə 1 aylıq 2 manat 40 qəpik, 1 illik 25 manat, 3 illik isə 55 manat müəyyən olmuşdur. Və ilk 1 ay promokod daxil edən fərdi sahibkarlar 3 aylıq pulsuz olaraq abunəliyi əldə etmiş olacaqlar. Qeydiyyatın tamamında fərdi sahibkarlar Sima mobil tətbiqi üzərindən limitsiz olaraq sənəd imzalaya. Eyni zamanda imzalanmış sənədlərin həqiqiliyini yoxlaya biləcəklər. Və paralel olaraq da həm istər dövlət qurumları olsun, istər özəl qurumları olsun, istər də vətəndaş olsun ki, sənəd mübadiləsi zamanı Sima yeni nəsil rəqəmsal imzanın üstünlüklərindən faydalana bilərlər. Onu da deyək ki, dövlət və özəl qurumlara Sima mobil tətbiqinə qoşulma işləri davam edir.